Azerbaycan'da daha bir hakim koronavirüsten vefat edip. Oxu ağzın məlumatına göre bir sayılı kliniki tibb mərkəzinin həkim, reanimatoloğu Kerem Yağubov COVID-19'dan ölüb. Kerem Yağubov infeksiya koronavirüs xəstəsinin müalicə edərkən yoluxmuşdu. O, Bakı Sağlamlıq Mərkəzinə yerləşdirilib və süni tənəffüs cihazına qoşulub. Vəziyyəti ağırlaşan həkim ötən gün vəfat edib. Allah rəhmət eləsin.